Deputatlar Palatasının sədr müavini Ettore Rosatanın başçılıq etdiyi nümayəndə heyətini Milli Məclisin Azərbaycan-İtaliya parlamentar arası əlaqələr üzrə işçi qrupunun rəhbəri Azər Kərimli, digər millət vəkilləri, rəsmi şəxslər müşahidə ediblər. Nümayəndə heyəti Ağdam şəhərində Ermənistanın törətdiyi müharibə cinayətlərinin nəticələri ilə tanış olublar. Onlar burada ermənilərin 27 il ərzində törətdikləri vandalizmi öz gözləri ilə görüblər. Əvvəlcə Ağdam məscidinə gələn qonaqlara məlumat verilib ki, 1993-cü il iyulun 23-də mühim coğrafi mövqedə yerləşən Ağdam rayonunun 77%-ni bir şəhər, bir qəsəbə, 79 kəndi işğal edən erməni silahlı dəstələri ərazidə görünməmiş vandalizm həyata keçirib. Ermənilər Ağdam şəhərində və rayonun kəndlərində yaşayış evlərini, ictimai binaları, məktəbləri, uşaq bağçalarını, xəstəxanaları, istehsal müəssisələrini talan edib, dağıdıb və yandırıblar. Ağdamda qəbristanlıqlar, tarixi mədəni abidələr də erməni vandalizminə məruz qalıb. Vaxtilə Azərbaycanın ən varlı rayonu olan Ağdamın yerində indi talan edilərək viranəyə çevrilən xarabalıqlar qalıb. Burada müharibənin acınacaqlı üzünü dağıntılar görmək mümkündür. Biz burada böyük dağıntıları şahid olduq. Bura tərk edilmiş torpaqlardır. Bundan sonra bura həyat qayıdacaq. Ağdamda zorakılığın şahidi olduq. Bütün evlər, bütün infrastruktur dağıdılıb. Təbiət bundan ziyan gəlir. Azərbaycan xalqının böyük səyi nəticəsində bu torpaqlara həyat qayıdacaq. Dağıdılmış, yerlə yeksan olunmuş evlər yenidən bərpa olunacaq. İnanıram ki, biz 5 ildən sonra bura gələndə fərqli mənzərə ilə qarşılaşacağıq.